Hörmətli qonaqlar, Bulu Əsgərovanın Uşaq İncəsənət Məktəbinin 3-cü sinif şagirdi Xəlilov İslamın solo konsertinə xoş gəlmişsiniz. Azərbaycan şifahi xalq yaradıcılığı qədim və zəngin irsə malikdir. Onun böyük bir qolunu aşıq sənəti təşkil edir. Hələ qədim vaxtlardan aşıqlar xalqın dərin məhəbbət və hörmətini qazanmış, böyük nüfuz sahibi olmuşlar. Aşıq musiqisinin səciyyəvi xüsusiyyətlərini ilk dəfə dahi bəstəkarımız Üzeyir Hacıbəyli Köroğlu operasında tətbiq etmişdir. Bu zərurətin nəticəsi olaraq ilk dəfə saz məktəbi dərsliyi yazılmış və çap edilmişdir. Xalq çalğı alətləri qrupuna daxil olan saz, özünün zəngin kök sistemi ilə seçilir. Saz sənətinə yiyələnən gənc mütəxəssislərin yüksək ixtisaslı, təcrübəli və peşəkar kadrlar kimi yetişməsində məktəbimizin böyük fəaliyyəti vardır. Qarabağ, çıxış edir saz çalanlar ansamblı.
sözüm dağlar. Qarar gəzər əsasda, enim gələr çeşmə üstə, gözüm yolda, könlüm səsdə, deyin, deyin necə dözüm dağlar. Dolaylarda bahar çalıb, bir doyunca gəzim dağlar. Gödəyəm bıçaq yaşadı, canım dağlar, gözüm dağlar. Bir qonağım bu dünyada, gedər bada, vurğunu da asılar yada, düz il qarlı, düz il qarlı bizim dağlar, düz il qarlı bizim dağlar. Kimi xalq yaradıcılığı növlərindən biri olan aşıq sənətinin ifa xüsusiyyətləri də çox mürəkkəb və çətindir. Bu sənəti nümayiş etdirən aşıq böyük istedada və xüsusi ifaçılıq qabiliyyətinə malik olmalıdır. Ruhani saz havası.
İslamın müəllimliyindən başqa da qayıtlı cümlətlərindən burada iştirak edirlər. Həqiqətən mən İslamdan çox həyəcanlanıram və hamıdan çox sevinirəm. Çünki İslam din burada bizim məktəbdə təmsil edir və çox uğurla təmsil edir. Ona görə mən məktəbimizin rəhbərliyi adından, tüm müəllimlər adından, bütün şahid kollektiv adından İslam sənə çox sağ ol deyirəm, sənə həyatda uğurlar arzu edirəm. Bütün nə arzularım varsa, Allah Taala hamısını yerinə yetirsin. Mən inanıram ki, bu kiçik zaldan başlayan sənin bu musiqi olan bax tərəfi daha böyük zallarda, Heydər Əliyev sarayında, televiziyalardan gələcək. Yolda Allah sizə kömək olsun. Çox çalışan uşaq, bunu deyim ki, Allah Taala insana görsən ki, bir tərəfdə, bir tərəfi istedad verir. Amma İslamın hər tərəfi istedadı var, həyəcandan danışa bilmirəm. Bu qədər adamın qarşısında belə sərbəstdir, həqiqətən mən heyran qalıram. Həmişə belə olur. Bu həm birinci sinifdən bizim məktəbdə oxuyur. Hələ bu uşağın bir də 4 aldırdı. O bütün dərslərindən 5 alır və burada müəllim yoldaşlarımız oturubdur. Onlar da təsdiq edirlər. Bir dəfə də olsun bu adamdan bir dənə şikayət eşitmişik. Bu 9 ildə, bir dəfə mənada. Mən müəllimdən başqa qonşuyam mən bundan. Bir el belə qapı-qapı qonşuyur. Çox yüksək mədəniyyətə malik bir uşaqdır. Mən belə bir evlad yetişdirdiklərinə görə İslamın valideynlərinə, atasına, anasına, babasına, nənəsinə çox dərin təşəkkür edirəm. Belə evlatlara indi az-az rast gəlinir. İslam tək kəndimizin, rayonumuzun yox, Azərbaycanın oğlu olacaq. Mən buna inanıram, bax gələcək rayonumuzu bütün Respublikada təmsil edəcəkdir. Mütləqdə olacaq Allahın köməkliyinə, özünün də çalışqanlığı nəticəsində. Məktəbimizin rəhbərliyi İslamın bu istedadını, həm oxumasını bir yerdə hamısını dəyərləndirərək məktəbin direktoru məni vəkil edir ki, bu fərqli fərmanı İslama təqdim edir, buna böyük başarılar arzu edir. Çox sözlə nəzərə tutmuşdum, ancaq həyəcandan çox siyadından çıxdı. Sənə başqa şeydir, burada sənə həmişə sərbəstliyi arzu edirəm, uğurlar arzu edirəm. Sağ ol, Əli müəllim başqa bir tədbirdə iştirak elədiyinə görə üzrünü xahiş edirəm, müsaadə edirəm. Sazı arxivə götürmüşəm.
özü təxəllüsdə seçimsən də faydalı olur. O deməkdir ki, sən bu işlə ciddi məşğul olmaq niyyətindəsən. Bilirsiniz ki, saz sənəti, ümumiyyətlə saz yüzü UNESCO-nun qeyri-maddi mədəni irsiyasına artıq daxil olundu. Novruzla bir yerdə, Kəlağı ilə bir yerdə və digər bizim xalqımıza mənsul olan mədəni nümunələrinin bir yerdə. Bu işdə bizim dövlətimizin başçısı, mühtərəm prezidentimizdən Abdülham Əliyev, nə özə də ölkəmizin birinci xanımı, UNESCO-nun, OSCE-nun xoşmayalımı səfiri, millət vəkili Elman xanımın səyi nəticəsində Saz sənəti, Kəlağayı, Novruz və digər atributlarımız UNESCO-nun qeyri-maddi mədəni irsiyasında qoyulur. Bizim məktəbdə də, Qolaskar Avadan Sənət Məktəbində də artıq 10 ilə yaxındır ki, Saz sinifi fəaliyyət göstərir Əlbəy müəllimin rəhbərliyi ilə. Bildiyimiz kimi Salyanın özünün çox dərinlərə sökənir, aşıq sənəti var. Hamımız gözəl tanıyırdı, aşıq qanada eşitmişdi, Qurban xanı, bəyləri. Çox təəssüflər olsun ki, zaman-zaman aşıq sənəti Salyanın aşılanırdıq, amma şükürlər olsun ki, bugünlər İslam kimi yeni yetmələr, İslam kimi gənclər aşıq sənətin davam etdirməyə çalışırlar. Sənət o saza həvəsləndirən kim varsa, ona mən öz minnətdarlığımı bildirirəm. Mən artıq bu günləri sənin belə deyək, ilk ciddi konsertindir, ciddi tədbirindir və bu tədbir artıq səni azlıq edir. Yəni, səndən, daha doğrusu, bu zal sənin üçün çox kiçikdir. Foyədə də, dəhlizdə də nə qədər adamlar dayanıqdır. Amma bizim yerimiz məhduddur. Mən arzu edirəm ki, sənin konsertlərin, çıxışların daha fəalları lazım əlində qeyd elədi. Daha, iri səhnələrdən gəlsin. Möhtəşəm səhnələrdən sən səsini gəlsin. Azərbaycanın aşıq sənətinin, Salyanın aşıq məktəbinin davamçılarından olasın. Bu sənətdə sənin öz imzin olsun. Mən bunu sənə arz edirəm. Və sənə, sənin buradan gəlib çıxmağında kimin əməyi var. Onlara minnətdarlığımı bildirirəm. Və arz edirəm ki, sənətin peşəkar olasın. Təşəkkür edirəm.
Sağ olun. Sağ olun.